Kanalımıza müraciət edən Rafiq Babaşov bildirir ki, o bir neçə il öncə Əli Abdullayev və İradə Bağırov adlı bacı qardaşdan 15 min manat vəsait ödəyərək ev alıb. Deyir ki, evdə olan yüksək məbləğli qaz borcunu da ödəyib və öz oğlunun adına qaz sayağacı da qoydurub. Vətəndaş iddia edir ki, Arzu Kərimov adlı fiziki şəxs ev aldığı şəxslərin bibisi olan Tamila Bayramovanın adından etibarnamə alaraq evi öz adına keçirib. Hal-hazırda Rafiq Babaşovun evdən çıxması tələb edilir. Təfərrüatlar video reportajda. Problem demək belədir. Bizim məhkəmə 4 ilə yaxındır gedir, birbaşa haqsızlıq elənir. Demək, iş gəlib o yerə çatıb ki, devlət təhlükəsizliyinə baş prokurora göndərilib ki, bu iş cinayət işi açılsın. Bizim demək, işimiz axırıncı səfər 27-si dekabr oldu məhkəmə. Evdən çıxartma məhkəmə. Keçən il dekabrın. Keçən ilin noyabrın 25-də də bir məhkəmə idi. O məhkəməyə iş məni buraxmadılar, getdim. Bu ikinci məhkəməyə gedəndə buraxdılar. Prosta sənədlər, devlətin qanununda var ki, məhkəmə prosesi gedə-gedə qanunlu sənədləri təqdim edəmək olar. Hakim məndən o sənədləri götürmədi. Özümü də dedi ki, çıxa bilərsiniz, vəkiliniz yoxdur. Hətta bizim vəkilimiz olub, Əkbərov, Xaqani Məhəmmədoğlu. Demək, bacı qardaşın, bu evdə qeydiyyatda olan Abdullayev Əli Fikrət oğlu, Bağırova İradə Fikrət qızıdır. Siz ev bunlardan almışsınız? Bəli, bəli, Abdullayev Əlindən almışam. Bacı qardaşın razılığıyla bu evdə heç bir şərait olmuyor. Mən bütün şəraiti düzəltmişəm, bütün məhləni təmizləmişəm. Qaz sayğacının üstündə 270 manat cərmə olub, cərməni ödəmişəm. Digər qaz sayğacı qoyurlar. Oğlumun adına, Məmmədov Əli Rafiq oğlunun adına. Mən almışam 15 min manatı. 15 manat kimə verirsiniz? Abdullayev Əli Fikrət oğlu. Məhkəmədə də etiraf edib, bəli. Bəli, sonra nə baş verdi? Sonra bacı qardaş vəkil tutdu, Əkbərov Xaqani Məhəmməd oğlu. Bu iş uzun proses getdi. Yerli məhkəmənin də, Kəpəz rayon məhkəməsində uduzdular. Gəldi, çıxdı apellyasiya məhkəməsinə, Nuruquliyevin məhkəməsinə, Nuruquliyevə şəxsən Əli Abdullayev məhkəməyə çağırıldı. Hamımız vəkili mənim iştirakımla dedi ki, bu qarşı tərəf Kərimov Arzu bibimi alladaraq Bayramova Tamilla Əli qızını. Demək, Əlinin bibisinin adından davetini salıblar. Bunu da bibi bilən kimi xitam verdirdi, vərəsəlik düzəldiblər. Bunu da düzəldən bir nömrəli notarius Əliyev Elşən Şubayoğludur. Gəncədə. Bəli, bəli, Gəncə şəhərində bir nömrəli notarius Əliyev Elşən Şubayoğlu. Üç nömrəli notariusda da Nağiyev sahib Səyyadoğlu aformut edib. Bu da çıxardıblar. Hətta geliblər, oğlumun adına olan qaz sayğacını, məhkəmə prosesi gedə-gedə devlətin qanunu var, heç bir kommunal xətt toxunula bilməz. Avqustun 12-sində gedib qaz idarəsindən, asar xidmətdən o məhkəmə prosesini göstərmədən, saxta çıxarışı göstərərək oğlumun adından olan qaz sayğacını çıxardıb keçirdiblər öz adlarına qarşı tərəfin, Kərimova, Sevinç İsmail qızının adına. Oradan da gedib regional qaz idarəsindən mənim yaşadığımız evin qaz sayğacını bağladıblar. Avqust ayının 12-sindən biz qazsızıq, odun yandırırıq. Yəni bu heç bir qanuna uyğun deyil. İş Ali Məhkəmədə idi. Qərarı qüvvədə saxladıq. Bizim canlı verilən qərarı həm evyələrini, bütün mülkü keçidiblər hələ 3800 manat. Dedim ki, mən notariusa da, məhkəmələrə də müraciət edirəm ki, mən möhtərəm prezidentə müraciət edəcəm, şikayət ərizəsi yazacaq. Mənə qadırlar ki, geç kimə şikayət edirsən ilə. Bilmirəm, devlət təhlükəsinə də müraciət edəmişəm, dəfələrlə Əli Nağıyevə də məktub da gəlib, general plakonu Əli Nağıyevə, yenə də müraciət edirəm. Xaş edirəm, bu haqsızlığa son qoyulsun. Bu işi görənlər Kərimov Arzu, Şəmiloğlu, demək, keçmiş bu Qarabağ qazisi olub, demək, devlətdə ev növbəsində ola-ola, bibinin adına, Bağırova Tamirlanın adına, Bağırova Tamirlanı alladaraq etibarnamə alıb.
Bibi kimin bibisidir bu? Bibi Əlinin, Abdullayev Əli Fikrət oğlunun, Bağırova İradə Fikrət kızının. Filus Abdullayev, Elmar Tofiq oğlunun. Evdə qeydiyyatda olan adamların heç birinin imzası olmadan mülkü keçirdiblər. Saxta sənədlərlə Bağırova, Tamella Əli kızının adına bibinin də xəbəri olmuyor. Özü də bir ünvanda yaşadığı gəlini Kərimova Sevinç İsmail kızına güya deməklərinə görə 20.000 manata satıbdır. Bibi də biləndən sonra ki, bu hamısı haqsızlıqdır, notarial kontoru çağırdırıb, xitam verdirib həmən şey adınədir, etibarnaməyə. Ali məhkəmədə də istədim təqdim edəyəm, devlət təhlükəsizliyindən baş prokurora göndərilib ki, bu iş araşdırılsın. Oradan da göndərilib Gəncə şəhər prokuroruna, hələ bir nəticə yoxdur, heç məni çağırmırlar da, mənə deyirlər ki, səni onsuz da məhv eləyəcək. Ona görə də mən aləmin təhlükəsizliyin, devlət təhlükəsizliyi xidmətinə müraciət eləmişəm ərzə ilə. Təhlükəsizliyim təmin olunub, polisdən də təhlükəsizliyim təmin olunub. İttiham edilən tərəf olan Arzu Kərimovla əlaqə saxladıq. O isə öz növbəsində ittihamları qəbul etməyərək məhkəmə proseslərində haqlı olaraq qalib gəldiyini bildirdi. Mənim adım Kərimov, Arzu Kəmiloğlu, Kəpəz rayonunun veteranları sədriyəm. Fırıldaq adam da öyləm, özü həmişə təmiz vətənə sadiq olan insanam, xalqımı sevən insanam. Mən heç mən ziyan vurmaq da istəməmişəm, bunlar mağdur ziyan vururlar. Şams yalan deyir, yalanla danışır o. Yalandırsa iki nədir? İştirak eləmirsə də etibarına verilir, etibarın əsasında iş görülübdür. Əgər etibarına vermirsə, qura bakıyorum, ona da iş görülübdür. 5 tane məhkəmə keçirdi. Bu həkimlər hamısı Allahdır mənə. Onu dedim, mən o özü İran vətəndaşıdır. Mən özüm Qarabağlıyam, ikinci quru veteranların, Kəpəz rayon veteranların sədriyəm. Arif dedi ki, mən kimisə Allahdan, kimisə başını ödüm. Qardaş, mən pul verib ev almışam. Günlərdə məhkəmələr, 3 dənə məhkəmə keçdi, hətta o bir sənətlərdə 5 dənə məhkəmə keçmişəm, 5-də də qələbə çalmışam. Mən kəndində yaşayıram, ünvanım budur, məsələn telefonum budur, mən narahatlıq eləm, məhkəmələr də qələbə çalmışam məhkəmədə. Məhkəmə əgər bunu ali məhkəmə kimi çıxdılar, ali məhkəmə haqqa deyəsə, bunlar əlləyər, hər şeydən üzülüb. İndi mən onu evdən çıxartdıracaq, o mənim evimdə kişi evdə qalır, bir madı kirə pulu verib.